çok sınadı bizi. Elnur'un bu gülüşünü görəndən sonra heç ağlınızdan keçərdi ki, bu gülüş vətən müharibəsində sol qolunu itirən Qarabağ qazisinə məxsusdur. Bəli, düz başa düşdünüz. Elnur həmin döyüşlərdə bir qolunu itirib. İnsanın necə olduğunu gözlərindən oxuyurlar axı. Baxın, siz Elnur'un gözündə nə oxuyursunuzsa, Elnur'un vəziyyəti o cürdür. Mən şəxsən Elnur'un gözünə baxdıqda qəribə bir qürur gördüm. Qazi olduğu üçün sanki gözləri parlayırdı. Elnur'un 27 yaşı var. 2016-cı ildə aprel döyüşlərində könüllü olaraq döyüşdüyü üçün artıq o hərbi komissarlıqda qeydiyyatdan keçmişdi və 27 sentyabrdan etibarən başlanan döyüşlərdə də könüllü olaraq xidmət edib. Oktyabr ayının 3-də Füzuli uğrunda gedən döyüşlərdə yaralanıb. O təkcə qolunu itirməyib, eyni zamanda ayağından da diz qapağından qəlpə yaraları alıb. Qəlpələr çıxarılıb və hazırda ayağında 30 tikiş var. Azadlığı döyüşlərdə yəni bizdə qorxu hissi deyilən bir his ümumiyyətcə yox idi. Çünki bizim məqsədimiz yalnız ondan ibarət idi ki, biz qələbə ümidi ilə yola çıxmışdıq. Və bu döyüşlərin davam etdiyi günlərdə biz artıq düşmən tapdağında olan torpaqlarımızın əldə etməyə başladıq. Qətiyyəndə, yəni mən heç nəyə heyfsilənmirəm, təəssüflənmirəm ki, nəhayətində bizim qələbəmiz var və biz buna nail olduq. Biz buna nail olmaqla bərabər şəhidlərimizin qanı da yerdə qalmadı. Yəni, qolun itirilməsinə də düzdür, təsir edir. Heç kəs istəməz ki, yəni hər hansı bir bədənində orqan ikisi və yaxud yaralanma olsun, amma döyüşdür, müharibədir, hər şey ola bilər. Əvvəllər Elnurla təkcə anası və ya yaxınları fəxr edirdisə, indi bütün Azərbaycan xalqı fəxr edir. Artıq o əsgər Elnur Əkbarovun yox, Qarabağ qazisi Elnur Əkbarovun anasıdır. Sevil xanım oktyabrın 6-sında, yəni Elnur yaralanandan 3 gün sonra, Elnur'un doğum günündə oğlunun yaralandığını eşidib. Vətən vətən deməklə vətən olmur ki, vətən oğullarının qolunun qüvvəsi ilə, icidliyi ilə vətənimizə vətən deyib torpaqlarımızın da qazanmasında zəfərimiz bugün oldu. Hamımıza sevindirici haldır ki, belə oğullarımız gedir, gəlir, qələbəmizi qazandı, şükürlər olsun. Yəni ki, düzdür, oğlumun qolunun getməsi ilə biraz təəssüflənirəm. Anayam da, onu da yəni qəbullanmaq olar. Ancaq ki, Ali Baş Komandamızın o belə fəxr edici, belə ürəkləndirici sözlərinə baxanda deyirsən ki, şükürlər olsun, gələcəyimiz parlaqdır. Arxaya çəkiləndə biraz içimdə çəksəm də, amma üzünə baxanda gülürəm. Baxırım, balamın gözləri gülür, mən də onun üzünə baxıb gülürəm. Elnur bəlkə də həyatının ən qürur verici günlərini yaşayıb cəbhədə olarkən, düşünürəm ki, həmin o qürur hissi bəlkə də yaralarına məlhəm olacaq.